Tovuz rayonunda mübahisə bir nəfərin güllələnməsi ilə nəticələnib. Oxlarzın bölgə müxbirinin verdiyi məlumata görə hadisə rayonun Hacalı kəndində qeydə alınıb. Abdıyev Nəriman Mirzəoğlu Makarov tipli silahdan istifadə edərək həm kəndisi Qasımov Habil Əliyoğlunu öldürmək istəyib. Silahdan iki atəş açılıb. Biri Qasımova dəyməsə də, digəri onu yüngül yaralayıb. İlki məlumatlara görə hadisəyə səbəb kənd qəbristanlığında malqara otarılmasıdır. Belə ki, Nəriman Abdıyev Habil Qasımovdan kənd qəbristanlığında malqara otarmamasını istəyib. Nəticədə tərəflər arasında insident yaşanıb. Sonuncu mübahisə isə Qasımovun güllələnməsi ilə nəticələnib. Keçirilən əməliyyatla hadisəni törədən Nəriman Abdıyev Tovuz rayon polis şöbəsi əməkdaşları tərəfindən tutulub.